Beyler 596 704 aktif idmanda baş verenler idmanda şu arada saatin tamamına kimi buradayız. 596 704'de idmanda halı yarışında koşulabilirsiniz. 32 xana sizi gözləyir ama 2 saat içinde 30 xana sizi gözləyir. Ve idmanda halı yarışında açacağınız bir xal sizi birbaşa olarak finala gönderecek. Finalda ise 4 kıymetli hediye uğrunda amansız bir mübarizə gedəcək. Liverpool Bavaria maçının hesabını ise 051-542-81-07 WhatsApp ve idmanda Instagram sayfası altında soruşuruq sizden. Bəli, SMS'leri oxudum. Düzəliş edir. Sədib bəy bəli, Bayern Münhenin qələbəsini yazıb, amma 3-2 yazmışdı. Daha sonraki SMS-ləri də oxuyacağam, gəldiyəcəm. Tamam, bir məsələyə toxunmaq istəyirəm. Əslində qalsa reportaj saytına daxil ola bilərikmi? Reportaj saytına bugün bir xəbər oxudum. Bir neçə saat bundan öncə paylaşılıb. Təmkin Xəlilzadənin bir açıqlamasıdır ki, o bəzi məsələlərə toxunub. Xəbər əmkanım oxuduqdan sonra bir neçə cümləm olacaq. Təmkin Xəlilzadə və Təmkin Xəlilzadə simasında bütün o Benedikdə yanaşmanı göstərən futbolçular olacaq. Düzdür, xəbərdə həmkarımın indi oxuyacağı reportaj saytında milli komandamız futbolçusu bir soruşan yoxdur ki, məni niyə vururlar deyə belə bir başlıq var. Reportajda indi biz onu oxuyacaq sizə. Xəbər həqiqətən, yəni mənim diqqətimi çəkdi. İndi sizə də söyləyəcək isə Bayıldağlarda top qovan, qovan Təmkin Xəlilzadədən söhbət gedir. İndi həmkarımı xəbəri oxuyacaq və bir neçə cümlə ilə bir məsələyə toxunacağım mütləq. Amma 596-7-104 aktivdir, zəng eləyə bilərsiniz və elə tamam efirə qoşulan şəxslərdə Liverpool Bavaria oyunu hesab söyləsin, amma öncəki idmanda xal yarışını finala çıxanları və qalib olanları qoşulmayacaq, bu 100%-dir. Saatın tamamına kimi buradayıq, idmanda Instagram 051-542-81-07-də aktivdir, əziz dostlar. Azərbaycan millisinin futbolçusu bir nəfər çıxıb demir ki, bu uşağı niyə vururlar? Belə bir başlıq altında olan. Bəli. Sabahın futbolçusu Təmkin Xəlilzadə Azərbaycan Premier Liqası. Sabah, mən bayaq Sabah deyim, onu düzəldim. Bəli. Azərbaycan Premier Liqasının 17-ci turunda Sabah ilə maçda rəqibin müdafiəçisi Şəhriyar Rəhimovla yaşadığı insidentlə bağlı danışarkən deyib, 26 yaşlı yarım müdafiəçi rəqib oyuncuların qarşılaşma ərzində bir neçə dəfə arxadan onun ayağına zərbə indirdiklərini vurğulayıb. Xəlilzadə epizodların birində yan xətt hakiminin gözü önündə əlini istəmədən Rəhimovun üzünə tuş gəldiyini söyləyib. Bundan sonra Şəhriyarın sifətindən qan açıldı. Meydanda olan hər kəs düşündü ki, mən onu bilərəkdən vurdum. Amma yan xətt hakimi əsas hakimə bildirdi ki, bu epizod sarı vərəqəlikdir, qəsdən etməmişəm. Epizodun təkrarına baxan hər kəs bunu görə bilər, ciddi bir şey yox idi. Futbolda belə hallar olur. Meydanda danışdıq və məsələni həll elədik. Böyük söhbət olmadı. Orada bir-birimizi başa düşdük. Azərbaycan millisinin də şərəfini qoruyan Xəlilzadə ulduz xəstəliyinə yoluxması ilə bağlı yayılan xəbərlərə də münasibət bildirib. Bununla bağlı mənə bir neçə dəfə sual veriblər. Belə xəstəliyə tutulmaq kimi niyyətim yoxdur və buna marağım da olmayıb. Amma buna bənzər bir şey olsa belə ətrafımda, klub daxilində və ailəmdə elə insanlar var ki, əsla imkan verməzlər. Doğrudan da bu heç vaxt olmayıb. Hamı çox şey deyə bilər, heç kimin ağzını yuma bilmərik. Biri tərifləyir, digəri pisləyir, 5 istəyəndə 5 istəmir. Xəlilzadə hər oyunda rəqibin futbolçularının onun ayağına zərbələr vurduğunu deyib, bir nəfər çıxıb demir ki, bu uşağı niyə vururlar, amma mənim əlim istəmədən kimisə üzünə dəyirsə və qan çıxırsa, həmin an başlayırlar ki, Təmkin ulduz xəstəliyinə tutulub, ulduz xəstəliyindən heç söhbət belə gedə bilməz, kiminsə ağzını, burnunu partlatmaqla özümü kiməsə göstərə bilmərəm, bunu böyütmək lazım deyil. Birincisi, Xəlilzadə ulduz xəstəliyinə tutulanlardan deyil. Yəni, bugün söylədiyim cümlələr hal-hazırda iki mənada vurgulansın, yəni yazılsın, qeyd edilsin, anlaşılsın. Niyə görə? Birinci, əlbəttə ki, Təmkin ulduzlu xəstəliyinə tutula bilməz. Tutulmaz da. Çünki Təmkin Xəlilzadə sabahda oynayır. Hə, nə deyəcək, sən sabahı niyə küçüldürsən? Yox, sabahı küçültmürəm. Çünki Təmkin Xəlilzadə ona görə ulduzlu xəstəliyinə tutula bilməz ki, Təmkin Xəlilzadə bu açıqlamanı vermiş bir futbolçudur. Mən Qəbələdən sabaha ona görə gəldim ki, Qəbələdən Bakıya, Bakıdan Qəbələyə getmək çox yorğunluq olurdu. Və mən ona görə də paytaxt təmsilçisinin bir komandasını seçdim və
burada oynamaya karar aldım. Bu 100%'dı ki bu şart Ulduzu Kasey'ni tutabilmez. Çünkü bir futbolçu ki Qəbələdən Bakıya, Bakıdan Qəbələn bir yorğunluq kimi hissedirsə, o zaman Ulduzu Kasey'ni tutabilmez. Yani nəzərə alaq ki, hələ Azərbaycan çempionatı altında gedən çempionatımızdan yalnız bir əyalət komandası var. Bu günün Bakı çempionatına oxşuyor. İkinci məsələ də ondan ibarət ki, yaxşı, biz öbür proqramlarımızda da dəfələrcə vurğuladıq. O zaman Türkiyə çempionatında oynayan əyalət komandaları ilə paytaxt və yaxud da İstanbul komandaları, futbolçular nələr söyləməlidirlər və yaxud da digər ölkələrdən söhbət gedir. Qaldı ki, oyundur. Oyunda hər bir şey ola bilər. İstəmədən çox epizodlar baş verə bilər. Bilərəkdən çox avtomatik kırmızı vərəq elə meydanı tərk etməlidir. Çünki, belə deyək də, o futbolçu futbolda sadəcə oyununu oynayır. Yəni, kimisə yaralamaq üçün, zədələmək üçün mübarizə aparmır. Hər halda futboldan əlavə bir insaniyyət, bir belə deyək də, qarşındakı bir şəxs deyil, latə ki, Azərbaycan vətəndaşıdırsa. Fərqi yoxdur. İstər Azərbaycan, istər də fərqi başqa bir ölkə. Yəni, futboldur, sən qəsdlə kimisə vurub onu zədələməməlisən. Çünki o bir neçə ay meydandan kənarda qalaraq. Amma ulduzluq xəstəliyi məsələsində o ulduzluq xəstəliyi tutulmuyor. Və hə, bundan sonra tutularmı? Neftçiyə keçsə, Qarabağa keçsə, bəlkə də nəsə ola bilər. Milli komandada oynayır. İndi bilmirəm, Yurçeviç nələr götürüb qoyacaq, təmkin gələrmi bir də yığmaya bilmirəm. Amma hər halda bu açıqlamanın başqa bir formada da vermək olardı. Görünür ki, təmkin bu cür açıqlamaları verməyə üstünlük edib. Bu qədər. İdmanda İnstagram 055-42-81-37-WhatsApp aktivdir. Sənin sözlərindən razıyam mən də. Mənə də inandırıcı deyir ki, təmkin ulduz xəstəliyinə tutulmuş futbolçulardandır. Hələ o səviyyəyə çatmayıb ki. Bəli, inandırıcı deyil bu. SMS-lər gəlib, axşamınız xeyir olsun. Bunu Şahlar Həbib yazır. Salamlayıram. Daha bir salamımız da var. Və Bəhruz yazır, bizə bir şeir yazıb. İdmandaya bir bənd şeir həsr etmişəm. Deyəsən, ayaqüstü yazdı. Bizim rəsmi saytımız. Hər həftənin 5 günü radiolarda nömrə 1. 104 FM dalğası bizlərlə qovuşdurur. Anar Eldar birliyi idmandayla coşdurur. Təşəkkürlər. Çox sağ ol. Təşəkkürlər. Həqiqətən də idmandanın sadiq, sevimli dinləyicisiniz. Hər zamanda WhatsApp vasitəsilə yazır bizə. Yəni, zəng vurub, qoşulur da, arada olur, qoşulur. Bir məsələyə toxunaq. 32 kanalın altında final kanalları da var. Yəni, bunu birbaşa olaraq bəxtinizə, şansınıza düşsə açsa, siz birbaşa olaraq finala çıxacaqsınız. Və çalışın ki, bu həftə ərzində qoşulun 5-ci gün, çünki final günü olacaq. Və idmanda xal yarışının kanallar arxasında xalları var. Ən çox xal toplayacaqsınız, günün qalibi olmaqla yanaşı, DSU-dan əla bir ləziz kupon da qazanacaq. Həmçinin WhatsApp-la 051-542-8107 və idmanlı İnstagram səhifəsi altında Liverpool-Bavaria maçına hesab da deyə bilərsiniz. Azərbaycan çempionatına gəldikdə isə, əziz dostlar, Neftçi komandası zirə ilə bacarmadı 0-0. Mən düşünürəm ki, bugün Neftçi komandası zirənin qapısına yol tapa bilmirsə, çempionluq uğrunda çox vacib bir oyunda xatırırsa, bu komanda Avropada nələr edə bilər? Bu, biraz mənə müəmmalı qalır. Yeri gəlmişən Murad Qafarov elə belə bir sual verib ki, Premier Ligamızdakı çempionluq mübarizəsini necə dəyərləndirirsiniz? Sona kimi mübarizə gedərmi? Getməz. Mən də inanmıram. Qarabağ çempion olacaq. Çünki hər halda görülən dağa nə bələdçi. Sevindik ki, artıq Neftçi də ayılıb və digər klublarımız da nələrsə hiss edirik. Dildə çox şey söyləmək olar. Amma o işini, nəticəni əməldə göstərəsən. Düz Neftçi nələrsə etmək istəyir. Amma bugün sən zirə ilə uğrun, doğru sən səfərdə oynayırdın. Bizdə çempionatda nə səfər, əslində qalsın, mən bunu bir balaca qəbul eləmirəm. Amma Bakının o tərəfindən bu tərəfinə gəlirsə, yəni böyük bir məsafə deyil. Hə, Gəncəsi, Lənkəranı, Yevlağı, Şəmkiri, nə bilim, sonra nə var idi orada? Zakatalası olsaydı, o zaman nədənsə danışmaq olardı. Amma bugün Neftçi, deyəcək, sən zirəni yaxşı niyə bu qədər zəif görürsən,
Zirə nəsə etmək istəyir. Amma mən Zirəni alqışladım. Yəni, öz meydanında Neftçi ilə heç-heç eləyirsə, bu Zirənin artımı Neftçinin isə geriyə getməsini göstəricisidir. Bir xalla Qarabağ geri qalır. Amma düşünürəm ki, çox yox, 3 həftə sonra Neftçi Qarabağdan ən azı 3 xal geri qalacaq. Bu qədər. Biz isə sizdən Çempionlar Liqasının daha bir oyunun nəticəsini soruşuruq. Liverpool-Bavaria oyunudur. Bildirik ki, 8-də 1 finalda bu klubların ilk oyunudur. Liverpool öz meydanda qəbul edəcək Bavarianı. Çətin bir müzahidlə gözləyir bizi. İnşallah zaman gələr ki, düzdür, keçənlə sevindik ki, Qarabağımız Çempionlar Liqasındadır. Bu turnirdə biz arzuydu da, belə deyək də, ağla gəlməz bir arzuydu. Amma bunu Qarabağımız reallaşdırdı haradasa. Bir qismini belə deyək də elədi. Çox böyük bir uğur idi əslində. Qarabağdan başqa hansısa bir komandanın bu uğuru yaxın zamanda eləyəcəyini sadəcə rüya kimi görürəm. Qarabağında, nəinki Qarabağın Azərbaycan klublarından hər hansı birinin Çempionlar Liqasında bu yaxın müddətdə olacağını heç birimiz düşünmürdük. Əslində bu böyük uğurdur. Nəinki nə Qarabağı və yaxud da digər neftçisi olsun, sabah olsun və s. və s. Hər hansı birinin Çempionlar Liqasına çıxmaq bu böyük bir uğurdur. Yenə deyirəm, bizim üçün bir uğurdur ki, belə deyək, nəhəng bir klubdur. Atletico Madridlə bərabər oynadıq hər iki oyunu. Səfərdə belə gedib heç-heçə oynadıq. Yəni, biz istəsək bunu əldə eləyə bilərik. İnşallah, ümid edirik ki, və Təmkin Xəlizadə də, belə deyək də, ona atılan böhtan mı deyək? Axırda bu cür yayılan şayələr məsələsi var da. Bunlar, əgər bizim futbolçularımıza baş verməsə, həqiqətən ulduzluq xəstələrinə tutulası bir vəziyyət də yoxdur. Vəssalam. Yaxşı, Messinin yerində olsaq. Qardaşım, Messi Ronaldo'sunu qoyuram bir kənara. O zaman Türkiyə... Türkiyə çəmpiyonatında olan oyunçulardan getmirəm. Türkiyədir yaxın bir göstərici bizim üçün. Əziz dostlar, sabah Azərbaycan futboluyla bağlı eninə uzununa geniş bir şəkildə Yurçeviç başda olmaqla çəmpiyonatımızı və sabahki Çempionlar Liqasının Amal Abışovla müzakirə eləyəcəyik. Həqiqətən, bəzi məqamlar çox acınacaqlıdır. Biz buna toxunacağıq sabahları, amma Labuşovla bərabər siz də qoşulmazsınız, qoşula bilərsiniz. Bəli, yəni fikrimin yekununda bunu demək istəyirəm ki, Liverpool Bavaria oyundan başladım. Yəni ki, inşallah fikirləşirəm ki, yaxın bir 3 ilə, 4 ilə yenə bir daha mən fikirləşirəm ki, bizim klublardan yenə də Çempionlar Liqasının qrup mərhələsində hətta istəsək, biraz da istəsək, Çempionlar Liqasının 8-də 1-nə də çıxa bilərik, istəsək. Yəni, buna doğru addımlar atmağımız lazımdır. Murad Qafarov yazır ki, məncə, Bordeaux-un çempionluğu yaşatmasa Neftçidən getməlidir. Çünki ikinciliyi Tərlan Əhmədovla qazanmaq olardı. Belə yazıb. Valla, çempionatımızın durumu o qədər belə acınacaqlıdır ki, nələrsə söyləmək belə artıq olar. İnanın, mənə artıq olar. Uğurlar olsun hər bir klublarımıza. Bəli, biz xal yarışmasını bugün keçirdirik. Biraz aktiv olaq, biraz enerjili olaq. 596-704-də zəng eləyin. Nədən xal pasivdirlər? Hə, çox pasivdirlər. 7 xalla Mansur hal-hazırda liderdir. Amma açacağınız bir xal, bir xana sizi birbaşa finala çıxarda bilər. Və yaxud da final xanamız var. Onu açsanız birbaşa finala çıxırsa oyun yerində. Amma bir açacağınız xana 7 xalı avtomatik olaraq geridə qoya bilər. 596-704 aktivdir. Kifayə qədər də böyük xal yığmayıb. Deyək ki, Mansur bəy, ki, ay Allah, biz bunu keçə biləcəyik. Və kifayət qədər də böyük xanalarımız var və günün qalibi də DSV-yə kupon qazanacaq. Bəli, birbaşa final xanalarımız var bizim. Hal-hazırda bu kupon da Mansurun əlindədir. Siz Mansurun əlindən kuponu da alıb finalı dəstəkən də almaq sizə sadəcə 596-71-04-də yığacaqsınız. 2 vur, 3 vurlarımız var və zəngimiz də var. Axşamınız xeyir. Axşamınız. Kimdən danışırıq? Zülfü. İlk dəfədir. Zülfü. Zülfü, mən sizlə sevə-sevə ünsiyyət qurardım. Sevə-sevə danışardım. Sevə-sevə idmanda xal yarışında iştirak eləyərdim. Amma nədənsə bəzən düşünürük ki, öz adımızla proqrama qoşulmasaq və yaxud da aparıcının diqqətini yayındıra bilərik. Zülfü bəy,
Sizin gerçeği adınız Akşin'diz. Yani niye Gülgül Zülfü adıyla koşulursunuz? Sizi o gün avtomatik olarak zaten çağırırım. Özünüzü aldatsanız da bile bizi aldatmayın ve dinleyicileri aldatmayın. 596-704 aktiftir. Ve Zülfü Bey gerçeği adı Akşin olmakla Zülfü Bey oynaq halde oldu. Benim. Xətti almayaq. Və salam. Biz isə 927 xanalarını açmışıq. Daha doğrusu Mansur açıb bunu. Bu xanaları 7 xalla hələ ki liderdir. Günün qalibinə, daha doğrusu biz günün qalibini finala çıxardırıq. İstəyədə DSO-ya bir kupon veririk. DSO-ya da bir kupon veririk. Hətta bu arada hesab da soruşuruq. Instagramdan və WhatsApp-dan siz bunu tapsaz. DSO-dan kupon qazanacaqlar. Bəli. Əziz dostlar, 596-7104 zəng mi var? Var. 596-704 şəhər telefonuna aktivdir. Prodüser diqqətli olsun, bir şəxsi 2-3 dəfə ifrə qoşmasın. Alo. Bəli, xoş gəldiniz. Kimlə danışırıq, bəy? Mahmet. Bəli, necəsiz? İdmanla, futbolla aranız necədir, Mahmet bəy? Aynen bakırsınız. Yaxşı, Mahmet Bey, Liverpool Bavaria ne olar? Liverpool Bavaria, 2-1 Bavaria'da. Neyle meşgulsuz? Neyle meşgulsuz? Sürücüsüz. Yoldasız alardır da. Yol evdesiz. Mahmet Bey, neçen açıq? Hansı xana açıq? 1'den 32 kimi var, 9 ve 27 açılıb. Bəli. Biri mi açaq? Qulaq asaq. İyirmi xal sizindir. Təşəkkürlər, efiri sona qədər dinləyin. Bəli, lidersiz. Bir xana açılmaqla Müslüm kim? Mansur bəy, üzr istəyirəm. Mansur bəyi geridə qoydum. Aha. Siz də açıb daha böyük xal götürə bilərsiniz xanalardan. 3 vurlar, 2 vurlarımız var. Birbaşa finala çıxışlarımız var və zəngimiz də var. Alo. Hoş geldiniz. Teşekkür. Çox sağ olun. Siz yaxşı olun. Paisli vəhval verir. Neçəni açar? Son qərarınız. Qulağısa. Sizi ürəkdən təbrik edirəm. 3 xal. Demək istəyərdim, amma alınmadı. Gəlin düzəliş edək. 13 xal. 13 mü? Hə, mən... Amma yenə də çatmadı. Mən 13-3 gördüm. Sən onsuz da nadini səsi çıxmır. Biraz da batırmaq istəyir. Nadir, təşəkkürlər. Teşekkürler. 596-7-104 aktivdir. Zəng edə bilərsiniz. Liverpool Bavaria maçında hesab nə olar? İdmanda Instagram səhifəsi və 055-542-8107 WhatsApp nömrəsinə yaza bilərsiniz. Eyni zamanda əziz dostlar, söhbət edirik. Gündəmdə baş verənləri söhbət edirik. Məsəl üçün sabah Leon Bava Barça oynayır. Barça tək ayaqla Leonu keçəcək. Zəngimiz var, zəngimiz. Tamam, yaxşı. Mən özlər qatmıram. Alo. Salam, kimlə danışırıq? Bəhruz. Ha, Bəhruz. Ha, WhatsApp-dakı Bəhruz. Şeir Bəhruz. Şeir Bəhruz. O bayaq bədahətən gəldi. Yoxsa yazmış. Neçə gündür gecələr yatmırdın, onu yazırdı. Hazırlaşırdı. 10 dəqiqəyə. Onu canlı olaraq bir daha deyə bilərsən. Buyur. Yadında qalıbsın. Ha, tez baxın telefona. Aha. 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 104 FM dalğası. 104 FM dalğası qovuşdurur. Bizlərə ha, qatdan qarışdırın. Bizlərlə qovuşdurur. Aha. Anar Eldar böyüyür. Aha. Manda ilə coşdurur. Təşəkkürlər. Bəruz. Neçəni açaq? Niyə qardaş? Açmayaq 7-ni, xahiş edirəm. Bəhruzun bəxti yoxdur, amma istəmirəm. Yəni, nə mənim da, yəni, nə bax açıb... Qardaş, açmayaq. Açmayaq. Sən də Barsalı, mən də Barsalı. Oyun, oyun, atar.
Yox. Amma reaksiya almaq istəyirəm açandan sonra. Qulaq asaq. Neçəni açırdıq? 7-7. Heç olmasa gəl indi mənə qulaq as. Gizli qutu xanasıdır. Bu xananı riskə girib açsan, oradan hədiyə olmasa sağollaşırıq. Hədiyə olsa, xal olsa 20 xal olacaq. Amma Bəhruz gəl. Heç olmasa indi qulaq as, mənə açmayaq. Açmayaq, gördünmü? Mənə inanır. Açmayaq. Açmayaq. Neçəni onda açaq? Ha, çalışacağım, kömək edeyim sənə. 30. De. Qəbul edəyimi? 30. Baxın bir dəqiqə. Amma... Gəl 7-ni bir dinləyək görək. Sən riskə girsən açsaydın. Yox, gəl belə eləyək də. Gəl dəqiqləşdirək. Açırıq yoxsa yox? 30-u açırıq mı? Açırıq. Yaxşı, onca gəl 7-yə qulaq asaq, görək 7-də nə var idi. Yaxşı. Heç nə. 7-yə qulaq asaq. Yaxşı ki, açmamışsan. Yaxşı açmamışsan. Gəl indi 30-a qulaq asaq. Görək 30 toy gediləsidir mi? Getdi, amma... Axıra kimi yox. Axıra kimi yox. Bir az qaldı. Və bizim futbolçulara oxşadın. Qapıya yaxınlaşdın, amma göyə vurdun topu. 18 xal. İnşallah. Sənin vurmağı yox, əsas futbolçular qapıya vursun. Teşəkkürlər. Ona görə yığmırdınız, şansını bilir axı. 15 dəqiqə işləmiş Pərviz, belə deyək də, Instagramda olarkən yazmışdı ki, Elnur çıx bayrağı. İndi mən bir daha Pərvizin həmin SMS-ini səsləndirmək istəyirəm. Zəhmət olmasa Elnur. Buradadır mı? Aşağıdadır mı Pərviz? Pərviz burada deyil. Aşağıda. İnstagramda. Buradadır Pərviz. Tanıyır, tanıyır. Bilirəm, tanıyıram, mən də tanıyıram. Elnuru da tanıyır. Mən də tanıyıram. Pərviz Məmmədov. Tanıyıram, Pərvizi tanımayan Elnur əsəri tanıdır. 596-700-də taksir. Elnurun köhnə tanışlarından. Zəngimiz var. Alo. Arif mənim, xoş gəldiniz. Aleyküm, sağ olun. Ay qardaş, canımız ağrımasın. Yurçeviç, Yurçeviç, mən o şəxsə bir şeir yazacaq. Nə kəsir ağlıbız? Yaralı yerdən ayrım. Gəlməyinə getməyə... Arif mənim, mən birisində nə düşündüm? Dedim ki, o Bosta Bakı Olimpiya stadionunda mətbuat konferansı keçirdəndə orada söylədi ki, bir, hədəfimiz Avro 2020-yə çıxmaqdır, iki, biz hücum futbolu oynamalıyıq. Bu fikirləri söyləyən ilə bir dənə dərhal charter reisi ilə bir bilet alıb da təkrar Xorvatiyaya yollamaq lazım idi. Yəqin özü oynayacaq. Və yaxud da öz yaşıdları oynayacaq. Ağlınız onda heç nə kəsmir, deyəmə belə başa düşür. Başını bıraq. Başını bıraq. Arif bəy. Əsas məsələyə gəl. Əsas məsələ. Əsas məsələ bizim... Hə, yarışımız. Yarış. Yaxşı, neçəni açaq? Açmayaq. Başqa rəqəm açaq. Elədi orada açaq. Məsləhət deyil. Nə oldu orada? Açaq? Açaq. Qulaq asaq. İki dəfə kömək elədik. Alınmadı. 9 xal. Bir şey də soruşun. Sizdən daha sonra sağlaşacağım. Bu, bir neçə həftə bundan öncə bəs bu təmkinin açıqlamaları var idi. Mən Qəbələdən sabah ona görə gəldim ki, yol yorğunluğu olurdu. Buna nə söyləyə bilərsiniz? Düşünməsin. Sabah saat 20-də bizə dinləyin, bizi dinləyin. Azərbaycan futbolunu ən uzunla söhbət edəcəyik. Yəni, düzdür. Allah qoysun. 16-78 zəhmət olmaz adınızı vurğulayın bilmədim. Endur isə studiyanın qapısını niyə bağlamır? Biz bütün dəhlizdə olanları yəni eşitmək zorundayıq. Tamam. Salam, axşamınız xeyir olsun. Anar sizinlə razıyam. Neftçi xal itirdi. Qarabağın da çempionluğuna 90% inanıram. Lakin onlar da Qəbələni askır-askır oddular. Aha, ifadəyə var. Kim yazdı onu? Bilmirəm, 16-78. Aygül xanım. Askır, askır. Elə udmaq necə olur? Maraqlıdır. Deyəsən, bəxtim yenə zəifdir. Zəifət qəsqlarım. İdmanda İnstagram 051-542-8107 deyin görə əziz dostlar, xanımlar və beylər Liverpool Bavariya oyunda hesabına olur. İdmanda xal yarışına isə hal-hazırda 20 xalla lider olan bir dinləyicimiz var. İsmini unutdum. 20 xalla deyil. Aha, Bəhruz, bir dəqiqə.
Mamet. Mamet Bey hal-hazırda liderdir. Açacağınız bir halla siz Mamet Bey'i geride koyup bir başı olarak finala çıkabilirsiniz. Günün galibini ise DSO'ya kupan gözlüyor aynı zamanda. 596-704 aktifdir. Kısa bir anonsumuz var. Yine de mi? Evet.